Təəssüf ki, virusa qarşı hələ ki effektiv bir dərman vasitəsi icad olunmayıb. Belə bir durumda pandemiya ilə mübarizənin ən önəmli yolu onun profilaktikasıdır. Səhiyyə Nazirliyinin baş infeksionisti Təyyar Eyvazov əhaliyə müraciətində belə deyib. Bildirilib ki, ilk aylarda bunlar yalnız müxtəlif gigiyenik qaydalara və karantin tədbirlərinə əməl olunması ilə məhdudlaşırdısa, artıq daha effektiv vasitə olan vaksinlər tətbiq olunur. Vaksinasiyanın məqsədi yoluxma hallarının əhəmiyyətli azalmasına nail olmaq, İnfeksiyanı nəzarətdə saxlamaq, ölüm hallarını minimuma endirməkdir. Qurum rəsmisi sosial şəbəkələrdə peyvənd edilən şəxslərin iflic olması, ağır xəstələnməsi, hətta ölməsi ilə bağlı yayılan şayiələrə də aydınlıq gətirib. Bu şayiələr bildiyiniz kimi müəyyən kiçik sayılı insanlar tərəfindən uydurulsa da, heç bir fakta əsaslanmır. Onlar ama istifadə edərək indiki media imkanlarını, onlar bunu tirajlaya bilirlər və bu tirajlandıqca təbii ki daha çox əhali bunu oxuyur, təşviş keçirdir, müəyyən çaşqınlığa səbəb olur. Müraciətlərə baxsaq görürük ki çox az sayılı insanda kiçik yerli reaksiyalar baş vermişdir. Ümumiyyətlə peyvənd zamanı bu cür reaksiyalar istifadə olunan peyvənd üçün əvvəlcədən bəlli olan hallardır.